Fransanın Moskvadakı səfiri bu ölkənin Xarici İşlər Nazirinin Rusiya ilə bağlı açıqlamalarına görə Rusiya Xarici İşlər Nazirliyinə çağrılıb. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin məlumatında deyilir. Bildirilir ki, Fransanın Avropa və Xarici İşlər Naziri Stefan Sejournenin Fransa tərəfinin Rusiya rəsmiləri ilə danışıqlara maraq göstərməməsi ilə bağlı son açıqlamaları, eləcə də Rusiya tərəfinin bəyanatlarında yalan məlumatlar olduğuna dair iddialarına görə Fransa səfirinə reallıqla heç bir əlaqəsi olmayan bu cür bəyanatların qəbul edilməz olduğu bildirilib. Biz Fransa Xarici İşlər Nazirinin bu bəyanatlarını iki ölkə arasında hər hansı dialoqun mümkünlüyünü pozmağa yönəlmiş Fransa tərəfinin şüurlu və düşünülmüş hərəkət kimi qiymətləndiririk deyə Rusiya Xarici İşlər Nazirliyindən qeyd edilib.